Axi kardeş, hoş gəlmisən. Belə sual var. Suallar çox deyil. Kimin sual varsa ümiyyətlə yazsın burda chat-də da ki, açsın mikrofonunu, söhbət edəyək. Bir iki sual var. Suallardan birincisi, ən böylə motion sualdır. Ölüm qorxusudur. Yazıb ki. Yazıb ki. Dəqiq, dəqiq olsun. deməli hər gün meditasiya eləyir. sual verən. və buna baxmayaraq elmiyyən praktikalər eləyir, nə bilim ana hata çakrası və filan. indi yəni, bunlar bu məsələyə çox girməyək. deyir ki, bu intisac eləməyə baxmayaraq həyatımdan da məmnunam amma ki ölümdən qorxuram. ölüm eşidən kimi elə bilirəm ki, mən də öləcəyəm, nə olacaq mənə? Əlbəttə belə yaşamaq çətindir. Bu qorxu ilə yaşamaq çətindir, əgər mümkün deyilsə ümumiyyətlə. Hə? Biz baxmalıyıq ki, bu vəziyyətdə məsəl qorxular çoxsu, əsaslızdır. Nə vaxt qorxu yaranarsa da bil ki, birinci bilməyin bilməlin bilməyin gərəkən şey odur ki, bu qorxu əsaslızdır. Və o qorxunu sən gələ challenge eləsən bax Hasan, sual verəsən ki, mənim qorxduğum dəqiq olaraq nədir? Çünki qorxu gələndə belə bir ümumi bir bulud kimi gəlirsən üzərinə və hər şeyə ələ keçirir və deyir ki, sən bunu hiss elə. Sən terror vəziyyətində qal, sən belə sıxılmış vəziyyətdə qal. Qorxu mahiyyəti bundan ibarətdir. Və bu qorxu gələndə sən görək bunu bunun sualını qoysan. Və, və sual verəsən ki, ümumiyyətlə bu qorxduğum dəqiq olaraq nədir? Ölümdən qorxuram. Ölüm dəyiq olaraq nədir? Nə? Bunu bilsə adam aydınlanır də əslində. <laughs> Bunu bilsə adam çox xoşbəxt və rahat yaşayır, hə? Məsən bu sualı verəndə gör görəcəksən ki, sən bilmirsən ölüm nədir. Sənin qorxduğun şey bilmədiyin bir şeydir. Və bilmədiyin şeydən qorxmaq da bəlkə sevmək lazımdır ona. Nəyə görə məhz qorxmaq? Ha, belki ölüm dediğin şey baş verin. Sən orada buket ne bileyim, şakalat ile falan karşılayacak. hoş geldin, gel içeri. Sen ki özür Belki göhnə dostlar, ne bileyim, tanış tariflerimiz olmasa oradadır. Sıfıra gruplar, yiyib içmeli, gelirsen koşulursan onları. Belki böyle bir, bir şeydir. Neye göre bəs korku, Ha? Görsən ki, bu korxu tamamıyla əsasız ve məntiqsizdir. Onu sen düzgün suala verəndə, analiz eləyəndə onu, görəcəksən ki, əsində bilmirsən nədən qorxursan. Ölümün məsələsində bilmirsən nədir. Bilmirsən sənə nə baş verəcək. Hə? Biz insan həyatına baxanda görə bilərik ki, insanın həyatı dediyimiz, yəni mənim həyatım dediyim müəyyən bir hardwaredir, hansı ki bu bədəndir. Müəyyən bir softwaredir, hansı ki bu mental aktivlikdir. Mənim fikirlərim, istəklərim, meyllərim, onu xoşlayıram, bunu xoşlamıramsan uzağa gəlmə, uzağa gəlmə məndən. Sən daha yaxın ol. Hə? <laughs> Bütün bunlar hamısı mental aktivlikdir. Software. Hə? İndi modern sözlərlə danışsaq, hardware kompüter kimi, onun laptopunun klaviaturası, ekranı, software onun içindəki ə, proqramı. Və bunu, yəni kompüterdə olsun hardware və software, o tək-tən öz-özünə çalışacaq çalışmayacaq. Ona görə elektrik qoşasan. Elə deyil. Və bu elektrikdə, bu enerjidə həm bu şuur dediyimiz və yaxud ähm ağlılıq, fərqindəlik dediyimiz şeydir. Ruh dediyimiz şeydir. Və bu ruhun elektrikdən fərqi odur ki, yəni bu sıf analog yəni deyirəm. Bu ruh özü şuurludur. Yəni ağıllı elektrikdir bu. Bilir özünün xəbəri var özündən bilir ki o laptop deyil. Deyir ki o sadəcə laptopdan keçir keçir. Hə? İndi insan həyatı dilimiz budur. Vəm bir softwaredir, hansı ki bu ağıl, bu ağlın nəticəsidir bu software, proqram. Ağlın fikirləri, yəni bu software fikirlərlə, istəklərlə, emosiyalarla toxunub. Hardware isə maddi elementlərlə toxunub bədən deyirəm, bədən softver və enerji. Enerji nədir, onu biz bilmirik. Enerjini ancaq biz hiss edə bilərik, təcrübə edə bilərik. Amma o özün necə bir şeydir, mahiyyəti nədir, hardan gəlib, onu biz bilmirik. Budakı həmən o mən kiməm, mən nəyəm sualdır ki, bu enerji, bu mən, bu ruh, bu şuur, bu nədir, hardan gəlib? Necə qəribə, birincicə möcüzəvi bir şeydir ki, müxtəlif canlıları hamısını power eləyir, hamısına güc verir, hamısını ayakta saxlayır yaradır, öldürür, yaradır, öldürür, kainatlar fıradır, fıradır kəf edirəz üçün. Amma biz bilmirik bunu necə bir şeydir? Çünki danışmır. Danışan softwaredir. Danışan fikirlərdir, danışan proqramdır, informasiyadır. Hə? Mənim həyatım dediyim bədəndir, üstəgəlsin informasiyadır, hansı ki onun fikirləri, meylləri, o doğulanda bunlar amələ gəlir hamsı. Doğulandan artıq mənim xüsiyetim bəllidir. Hə? Bu informasiyada, zəni sanelyan bu ə, fərdi olaraq sən, yəni ki, sırf ə, şəxs kimi, individum, şəxs kimi, mən onu sevirəm, bunu sevmirəm və s. Bunu təşkil edən, bunu sənə yaradan həmin o informasiyadır. Hansı ki, səndə var. İndi öləndə o, o baş verir ki, bu bütün bunlar hamısı ayrılır. Bədən, hardware gedir torpağa. Yəni hardan gəlmişsə, ora qayıdır. Software ə, ayrılır enerjidən. Və sən burada enerjinin nə baş verəcəyi, hara, hara gedir, nə baş verəcək, bunu biz bilmirik. Elə deyil. Və bu əslində müəyyən bir kəşfiyyatdır. Bu sual verməli bir şeydir. Yəni bu qorxmalı bir şey deyil. Burada qorxmalı bir şey görmürəm mən. Yəni bədənini itirə bilərsən, bədəninə itirməkdən niyə qorxasan? Çünki bilmirsən nə baş verəcək. Bədənsiz vəziyyəti təcrübə etsən, bəlkə daha çox xoşva gələr sənin. Elə deyil? Bədənsiz fırlansan bu dünyada, heç kimə ilişmirsən, dəyib-dolaşmırsan, yeməyə ehtiyac yoxdur, içməyə də çox, işləməyə ehtiyac yoxdur, yatmağa ehtiyac yoxdur. Bomba deyil həyat. <laughs> Bütün survival problemləri həll olunur. Assalam. Belə olan vəziyyətdə ölüm daha maraqlı gəlir əslində, görəsən. Onu yerə, yəni Sugurxanda birinci nə qədər əsaslıdır bu qorxu? Nədan məscorxuram. Bu iki dənə sual ilə soruşursan ki, qorxu yavaşı var -yavaş və silkilənir, sonra da dağılır gedir. İkinci sual, mənə bunu da yazıblar. Burada görünürsə yazmısınız, indi keçəcəm bu. Siz yazın suallarınızı filan. Onlara gələcəyəm indi. Deməli, ikinci sual çox maraqlı sualdır. Demək, istədiyimiz həyatı yaratmaq hamı üçün keçərlidirmi, yoxsa bu fərqində olan insanlar üçündümü daha çox? Yəni orada bir də izah edir, deyir ki, əvvəllər mən nəsə istəyəndə alınmırdı. Həyatımda deyəsən müəyyən şey istirdim ki, olsun, olmurdu. Hər şey daha da pis olurdu, daha çətin olurdu. Amma müəyyən vaxtdan sonra, yəqin ki, meditasiya fəaliyyətindən sonra bu daha da yaxşı oldu, daha rahat oldu, işlərim alındı, istədim həyatı qurdu nəzərə insoduki bu hər şeyi sən istədinə istədinə atıqura bilərsən. Bu hər kəsə aid deyil. Yoxsa fərqində olan insanlar bunu edə bilər. İndi bu fərqindəliyi biz ölçə bilmirik. Bir cihaz yoxdur ki, bu flan qədər fərqindəsənsə alınacaq. Ondan sonra çətindir və yoxdur. Az mümkün deyil. Belə bir şey yoxdur deyənəm. Biz bunu təqidlə bilmərik. Adamlar var ki, ona da en başdan alınır. Yəni ən başdan da bax bu söhbəti eşidiblər, başa düşdülər bunu eləməyə və onlarda həyatları bu gün qurulub istədiyini yaradır. Bəzilərində yox. Yəni burada məsələ əslində bu səbəb və nəticələrdir. Yığılma səbəb və nəticəyə buna şərq deyirəm, fə şərq fəlsəfəsində karma deyirlər. Və bu sənin əvvəlki səbəb və nəticələrin elə gəlib çıxa bilər ki, sən indiki anında flan şey əlvi atırsan, əlindən çıxır gedir. O bir şey əlvi atırsan, o da çıxır gedir alınlı dəşinə. Hə? Bu bu ola bilər ki, əvvəlki yığılmış səbəblə nəticələrin nəticəsidir. Mən həyatımı qura, qurmaq istəyirəm, istədim kimi vizuallaşdıra bilərəm, planlaşdıra bilərəm. Hə başlayıram bir dənə iş qurum filan, o gəldi COVID-19, bərbad oldu hər şey. Görəsən burada artıq yəni təkcəcə mənim isteyimlə yolu yoxlamır. Təkcəcə mənim səy göstərməyimlə yolu məsələ o deyil xarici faktorlar var. Xarici səbəblər var. Və bunların hamısı bir yerə yığılanda olur ki, bəzən hamısı üst-üstə gəlir, olur düzələr hər şey. Bəzən də olmur. Yəni hər şey bizdən aslı olmur. Hər şey həmişə mənim istədiyim kimi baş verməyəcək. Elə olsaydı əlbəttə mən bütün dünyanı başqa cəfərdərdəm. <laughs> Elə deyil. Biraz sənin istədiyin kimi, biraz başqasının istədiyi kimi belə balaca-balaca şeylər yığılır, axırda bir şəkiləmələ gəlir. Amə mənə bu möcüzəvi gələn tərəf odur ki, bu məsələnin nəsə ümumiyyətlə bu dünyada qurmaq mümkündür. Yəni kərpicin üstünə kərpic qoyursan, hər gün bir dənə kərpic sorul, birsindən sonra birsən. Yəni bu müəyyən vaxtdan sonra bu evə çevrilir. Yəni bu möcüzədir mənim üçün, çünki bu biz eləyə bilərik bunu. Yəni mən bunu bu telefonun üstünə bir stəkən qoysam, onun üstünə bilim saatı qoysam çox mərdud vəşi şey düzəltdim burada. <laughs> yəni, bu əmələ gəlir, onu göstərəm sizə bəlkə. Yəni bax görün mən nə möcüzələr yarada bilirəm görürsüz. <laughs> yəni ki bunu eləmək mümkündür. Ola bilərdi ki ümumiyyətlə bunu biz eləməyə bacarığında qabiliyyətimiz olmayaq. Hə? Bunu eləmək mümkündür. Və bu bunun özü böyük stimuldur nəsə yaratmaq üçün, nəsə qurmaq üçün ki, bunu biraz belə eləyirsən, sonra başqa səhər günün üstünə başqa bir şey qoyursan, daimi proses olaraq bu axırda bir nəticəyə gəlir çıxır də bu davamlı belə bir qanun var ki, bu məsələn bunu bunun üstünə qoyanda öz özünü yox olmur da oradan. Yəni geri qayıtmir. Yəni elə bir oyun kimi ola bilər də. Üstünə qoyursan təzən geri qayıdır. Qoyursan təzən qayıdır. A, nə oldu bu? <laughs> elə deyil amma görürsən. Nə isə necə üstünə qoyanda orada qalır. Elə bu bu bu, bu söhbətdən irəli çıxaraq məsələn belə çox böyük bir ilham kaynağıdır ki sən deyəsən ki mən bu həyatımı hər tərəfinə belə üstüstü qura bilərəm ki yəni istədiyim şəkildə tap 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 nə isə nəsini qoysan olur da nəticəsiz olur. Əlbəttə ki burada fərq var da, yəni biri var sən öz həyatına müəyyən şeyləri tətbiq edirsən, qurursan. Bir də var ki sən başqa faktorlardan istifadə eləyərək müəyyən şeylərin qurulmasını istəyirsən həyatında, məsələn bir arzun var. Orda o arzunun reallaşması üçün təkçən insanın bu quru, quruculuğun işi, quruculuk işini bəsələmir. Nə bilim, xarici faktorlarda bazındır ki, müəyyən bir mühit elə olmalıdı ki, o iş reallaşsın. Başqa insanların ihtiyaçı, nə bilim, dövlətlərin ixtiraki və s. Belə olduğu təqdirdə əlbəttə səndən asılıdır bu quruculuk. Yerə ümumi, toplu bir quruculuk olsun o yöndə. Bu da həmişə alınmur. Amma bax dediyim məsələ bu nəsə ümidlə qura bilmək və təminə dostların düz üst üstə hər gün. Yəni, <laughs> yəni bu nəzəri şeydəsində böyük bacarıq deyəndə bu nə sırf balaca misallar verənmisən görəsən ki nə qədər biz bu bacarıqlara, qabiliyyətlərimizə heç ümidlə baxmamışıq. Heç bunları araşdırmamışıq, heç bunu bizə öyrətməyiblər ki, bu bunu, bunun üstündə da, bu dayanır, bu üstündə, qardaş. Bunu qoydun, qalır orada. Sənin nəticəində oldu bu sən sevin qabiliyyətin əsasına başırdı bu. Və bu özü belə mükəmməl bir şeydəsə. Mən çox danışdım bu suala. Qısa olaraq odur ki, cavabı əslində hamı üçün keçərlidir. Hamı üçün keçərlidir sadəcə olaraq kim nə qədər ayığıdır. Məsələ o, kim nə qədər ayığıdır, kim nə qədər düşüncəlidir yarada bilmək üçün, hərəkət etmək üçün. Yəni çox qısa ifadələmək lazımdı imiş. <laughs> Aslıqlardan necə azad ola bilərik, hansı ki, o bizə mənfi təsir edir. Hı, əla oldu. Birinci sual. Sən ümumiətli o aslıqdan azad olmaq istəyirsən. Yəni bu çox səmimi sualdır, çox qorxunc sualdır, çox belə <laughs> belə adamın dərisinin altına girən bir sualdır. Amma elə bilirik ki, istəyi mümkün de sadəcə. Al Alın bilir, e, siqaret atmaq məqsəlin olmur. Amma soruşsan, həm, məsələn, mahiyyətinə getsən ki, sən, ümumiyyətlə atmaq istəyirsən bu siqareti, deyirsə ki, yax. İstəmirsən, <laughs> və sağam da qardaş, məsələ budur əslında. Sən bu siqareti siqaret atmaq istəmisən? Xoşva qarədirsən. Xoşva gəlir. Xoş gəlirsə onda çəmsə bunu atmağa cəhd göstərmə. Bunun keyfini çək, bunun zövqал və s. hə? Birinci səhifənin yəri budur. Sən həqiqətən bu asıllıqdan nədirsə. Azad olmaq istəyirsən. Həqiqətən istəyirsən. Həqiqətən istəmək odur ki, mən indi onu kənara qoymağa hazıram. Sadəcə kleynlə yapışdır nəzərimə gəlir. Əlim belə edirəm, siqaret gəl düşür bura. <laughs> mən eşikdə insanlar eşikdə gəzəndə Orda belə ağzıbı açıp gətsədin kimsə gəlib baxıb bir ancaq oyunt qoyacaq edə belə. <laughs> Həşiş qoyacaq dedi ki, alacaq kaqaş. <laughs> Onun kimi <laughs> mən çəkmək istədim, mən ağzıma dördüllər. <laughs> Azotu maxtıram amma hal lazım, hazır deyiləm kənara qoymağa. Həmin məsələ budur. Məsələ budur. O hazırlıq üçün nə, sən hazır olmaq üçün nə lazımdır? Onu kənara qoymaq. Yəni bu odur məydir ki, sən hələ onun kifayət qədər istəmirsən ondan azad olmaqa. Elə deyil? Sən hələ on sən yəni fikirləş bax ki, orada nə var ki, səni cəlb eləyir? Nədir ki, o səni cəlb eləyir, səni dartır ora. Oradan sən nə tapmaq istəyirsən? Oradan sən özünün hansı tərəfini təxmin etmək istəyirsən? Hansı istəyidir ki, sən onu bu bərdişlə və ya bu məsələ ilə, söhbətlə onu təmin etməyə çalışırsan. Nədir o dəqiq olaraq? Yəni biz burada çox zərgər təqili ilə işləməliyik. Hər bir qorxu da, asıllıqla və s. Nədir bu? Həmin o tərəf təhfin olmaq istəmir. Bununla təmin olmaq istəyir, amma hər dəfə onu edirsən, bu sənə söz verir ki, təhfin olacaq, amma çox vaxt təhfin olmur. Hə, fikir vermirsən buna. Məsələn, siqaretli çəkirsən, özü pis elyən kimi, siqaret məsəl bisiklet məsələsini deyirəm, çünki aslıq olaraq ən yaxşı mükəmməl dəmonadə özümü pis seleyen yəni ki məsələn siqaret yandırub çəkirəm. Biraz emosiyalarım biraz gərginləşdi. Abi bir dənə siqaret yandırım, hə? Orda dayansam mən. O yandırmamışdən əvvəl dayansam, bir dənə baxsam ki bu ümumiyyətlə bu nədir ki, mən onu tətmin eləmək istəyirəm siqaretlə. Bəs siqaret çəkməsəm nə baş verəcək onunla? Bu artıq, yəni bu düşüncə, bu aradakı məsafə, pauza. Hətta ki mən siqareti yandırmışdan əvvəl dayanmışam. Hə? bu bu pauzanın özü artıq fərqindəli yaradırsanda. Bu sual vermək, bu araşdırmaq bu özü artı sənin müəyyən bir fərqindəli yaradır və sən məsələyə baxırsan, məsələnin mahiyyətinə baxırsan. Ona görə deyirlər ki, məsələ əslində bu söhbətlərlən aslıqdan əlləşmək deyil. Məsələ sadəcə olaraq fərqindəliyi artırmaqdır. Fərqindəliyi artırsan, artıq sənə aydın olur. Artıq sən görürsən, anlayırsan, heç bir problem qalmır artıq. Yer. Məsələ insanın şüyursuz yaşamağıdır. Şüyursuz yəni ki fərqində deyil nə baş verir. Fərqində deyil hansı hiss yaranıb, fərqində deyil bu his onu nəyə məcbur edir. Hə pis hiss yarandı kədərlənin bir dənəsə qeyd yandırın çəkdim. Cavab dərd çəkirəm mən. Ki dərd çəkir. Hə? Orda mən dayansam, məsələ bitməyin bitir artıq. Orda dayansam, sual versən ki, bu nəyin dərddidir? bu dərt, bu siqaretlə, bu tütünlə tətim nə olacaq mə? <laughs> siqaretlə, tütünlə və ya ot alkoqol bu dərdi tətim eləyəcərmi? Tətim edə bilməyəcək, elə deyil? Onda mən kimə aldadıram? Bu nəyə görə? Bu nə məntiqsizlikdir? Siqareta mən çəkərəm özümü yaxşı hiss eləsəm. Ki, hə, o daha məntiqlidir ki, özümü yaxşı hiss edirəm. Bir dən ürəyimdən keçib də nə siqaret yandırım, çəkim, kofe içim, nə birimdə. Hə? özü pisseləndə bu artıq asıllıqdır. Xoş aldan nəsə eliyəndə bu asıllıq yaratmaq çox vacib. Sən bir dəfə içisin alqı qolu, nə bilim şampanski olsa, qeyd edən içdiyin, ha, va, təbriklər filan içdiniz. Və salam. Sən hər dəfə bu asıllıq yaratmırsan ki, hər gün səhər durursan ki, təbriklər, evlin, şampan içəyik. <laughs> çox şirin o var da elə bir asıllıq, amma elə bir asıllıq mümkün deyil. Daha çox içmək olur ki, Əgər pis hiss edirsən deyəsə, hansısa neqativ emosiya səni məcbur edir müəyyən bir şey eləməyə. Məsələn, onun sorğuğlamadan, soruşmadan niyə bu, bunu istəyir, edirsən, təbii olursan. Və bu asıllıq yerədir hər dəfə. Hər dəfə emosiya istər və hemen o hərəkət, hiss edir və hərəkət. Hiss olmasa hərəkət də olmur. Ona görə baxmaq lazımdır ki, bu nədir? Problem nədir və o sənə nə istəyir? Mən bir dəfə baxanda həyatımda belə bir vəziyyətdəram, hansı vəziyyət idi, hansı ə, məsələ idi o. Hər hansı bir nəsə baş verinirsə olmuşdu, böyük bir ağrılar idi və və mən nə iləsə onu həmişə örtbas etməyə çalışırdım. Və bir gün mən dayandım, baxdım ki, bu ağrının istəyi nədir? Bu ağrı mən bundan qaçmaq üçün onu edirəm, bunu edirəm. Amma bu heç birini onu sakitləşdirmir. Bu ağrı məndən nə istəyir? Və mən sadəcə sakit oturdum və onu dinləməyə başladım. Hə? Həmin o ağrını dinləməyə başladım və o ən qorxunc anlardır harda ki sən dayanıb bunu dinləyirsən. Çünki sən normalda insanın təbii refleks odur ki, mən ağrı istəmirəm. Həzz gəlsin, ağrı gəlməsin. Və buna görə biz həmişə onu örtbas etdiririk. Bu bizi şüursuzluğa sürükləyir. Və sən ağrı gəlsin deyəndə Ələbi çıxsanəmişə əvvəl elə deyirlər, bunun tərsinəsini edirsən. Axırı gəlsin. Gəlsin, otursun, bir çay süzəyi, söhbət eləyə qolar aşağı qərə bu nə dərdin, nə, nə istəyir məndən. Və bu münasibət olanda sən qulaq asırsan buna və onun hissə nəticə o yavaş-yavaş belə parçalanır gedir. Və o elə bir ki, buludlar belə parçalanıb gedir və arxasından belə günəş bir çıxır əsən belə isidiyirsən, onun istisini özündə hiss edirsən və belə çox zərif bir xoşbəxtlik yayılırsan daxilində. Hə? Nəticəsi bu olur. Yəni ağrı əslində səni həm bu günəşə gətirmək istəyirdi. Sadəcə sən həmişə bunu buludlarla səf salırdın. Belə birsən ki, ancaq məsələ buludlardır. Buludları görmək istəmirəm, ağzıq taxıram, nə bilim, maska taxıram görməyə <laughs> məcbur. Və nə yəni, bu şəkildə baxsan O asıllığı sənin elədir ki, azadlığa bir açardı. Deməli, burada mərək yazıb, salam, mən səss eşidə bilmirəm, hansı funksiyanı etməliyəm? Kim bilir, uşaqlar, kim məlumatlayə? Mən yaza bilərəm ki, uzaqbaşı settings-dan bax. Məncə bu problem nə ola görəsən? Bəzilərində səs eşitmə problemi olur. Okay. Bağ bağlantılıq deyə bilər ikimi. Məsələn, tanışlıq. Bəzən özündə bilmədiyin yanlış inancların olur. Bu bir geni Onları aşkarlayıb necə düzəltmək olar? Bəzən yanlış inanclar olur. Fərqindəlik az olsa, şuurluq az olsa, yəni bu bütün bu inanclar nə bilim o bir zeynə, nə bilim bu müxtəlif şeylər hamısı həmən bu informasiya paketinin bir hissəsidir. Amma mən bu ağlın yaratdığı konseptual bir kontentdir. Onlar elə bir ikisənin enerji və müəyyən bir görn verir. İkisən bu bu tərəfə hərəkət edir bu şəkildə. İşdə. Bizim üzərimizə düşən əslində. Yəni mən sizə ən qısa yol deyirəm. Ümumiyyətlə informasiyanı kənara qoyub sadəcə olaraq enerji olaraq, şuur olaraq, fəriqdəil olaraq qala bilməkdir. Var ola bilmək. Mən bunu illərdir danışıram, məsələ var, varlıq hissidir, var olmaq hissidir. Meditasiyanın məqsədi də budur ki, sən varlıq hissini daha çox hiss eləyəsən və daha çox orada qalasan. Orda qaldıqca bu olur sənə meditasiya. Hə? Məsələn və bu vəziyyətdə qaldıqca nəyin ki, sənin gizli qalmış inancların üçün o söhbətdən hamısı yox olub gedir. Yəni sən bir-bir orada inancları dənliyib axtarmaqaldılsan əslində. Elə elə -el bir şey mümkün də deyil sən necə onu axtaracaqsan? Sənin şuurluğun artdıqca sən artıq bu ə, kontentin içində gəzişməkdən, bu fikirlər, inanclar, hisslər, nə bilim, bunların içində dolaşmaqdan sən digər tərəfə çıxırsan, çanucurdən çıxırsan, harda ki həyat var? Harda ki konsepsiyası sözlə diri hallıq var. Sən sadəcə müşahidə edirsən. Öz varlığının fərqindəsən, həyatının fərqindəsən. Və orada informasiya olmadığı üçün, konseptual informasiya olmadığı üçün inanclar da yoxdur. Sən nə isə bilirsən, ya da ki, bilmirsən. Şuurun qabiliyyəti bilməkdir. Sən deyə bilərsən ki, hə, mən bunu bilirəm, ədə ki, bilmirəm. Ta? Və hə? bu şəkilə səmmə olsan özündən, o inanclar artıq Heç bir təsir olmayacaq sənə. Bəlkə ancaq fiziki bədən aslı qalır psideretdən nikotin ehtiyacı. Elə bu elə var elə asılılıqlar, nəbələ narkotikdən istifadə edənlər filan bədən fiziki asılılıq yaranır. Əlbəttə ki, biraz daha çətindir, bəlkə bu əm, belə vəziyyətlərdə həkim köməyindən istifadə etməyə ehtiyac ola bilər. Yəni kim artıq tək bacarır, tək bacara bilməsə həkimə müraciət eləyir. Mən dəqiq bilmirəm o prosedurlar necə baş verir bu fizikaslıq olanlardan. Amma necə ki onun asıllıq elədi ki onun çox yəni o çox böyük məsələ deyil, onu çox rahat-rahat qaldırmaq olur. Yəni sən birbaşa kəssən belə, qərar versən ki, istəməndə vəsaitini qutardın. Hər dəfə ağlına gələndə ağlı oradan çəkirsən. Yəni onsuz qala bilərsən istəsən. İstəsən. İstəməyin üçün minlərlə bəhanə var. Halbə-se də eyni ağrıdır. Dinləyirəm, anlayıram, amma ağrı ağrısını keçici unuduram. Bu ağrılar siqnaldır ki, sənin diqqətini çəkin içəri. Ki mənə bax. Neçə vaxt mənə baxmırsan. Baxırsan ağlıva, baxırsan tikirlərə, baxırsan ətrafama, mənə baxmırsan içəridə. Sənin ürəyin ağlayır. Ağlayır ki, bax da mən diqqət ayır, uşaq kimi. Öməyin bir zamana ehtiyacı var ki. İndi ola bilər ki, müxtəlif səbəblərdən bu ağrı baş verə bilər. Ola bilər ki, kimlənsə yaxın münasibətində olmusan, o insan yoxdur artıq həyatında, ağrı isə keçirdiz də məsələn. Bu müxtəlif cür ağrılar var onların bəzilərinə müəyyən bir vaxt lazımdır. Vaxt lazımdır ki, o dinsin. Onun ağrısı sakitləşsin və bu bu sənin üçün də şansdır ki, bu insan üçün şansdır ki, onu özünə qaytarsan, onu sakitləşdirirsən. Çünki sən ağrını dinləyəndə sən danışmaq modundan keçəsən dinləmək moduna. Hə? Sən aktiv, nə bilim, vuraraq, yoxaraq modundan, egoik moddan keçirsən daha çox qoq asmaq moduna, dinləmək moduna, sakit müşahidə etmək moduna. Bu ağrının sənə qazandırdığı keyfiyyət budur. Və biz çox vaxt bu keyfiyyəti qazanmırıq. Biz onu yeniyətmələr kimi belə dağıtmaqla məşğuluq ki, örtün basınımın olmasını görməyim. Elə şey yoxdur. Hə? Nə bilmən? Hər şey atırsan içəri, ansepsepji, santlər, nə nələr, nələr, nələr. Təki bu incəf baş verməz də ki, müdrikləşməyim. Əlimizin yəni, üzərinə biz beləyə yenə yetmə kimi yaşayacağıq. Problem çox vaxt olur. Yetişkin insan olduki, o baxır məsələyə, görür burada ağrı var, nəsa problem var burada. Qulaq asaq bu problem nədir? Və bu proses öz-özünə transform eləyir, səni dəyişdirir. Asan deyil. Hər gün ağrılıla oyanmaq, nə də mən bilirəm, yaxşı bilirəm nədir bu. Yəni bu asan deyil. Asan deyil, sadəcə olaraq inatkar olmalısan. İşıqlı tərəfdə inatkar olmalısan. Qoymalı değilsən ki, qaranlıq gəlsin səni bürüsün aparsın. Ürəyində sıxınıb gözləməlisən səbrlən və sadələşməlisən, dinləməlisən. Çox gözəl şansdır bu. Melek, necə oldu? Bəs sənin mikrofon düzəldi? İşlədirsən bizi. A bu həyat yazıb. Sənin adın çox xoşuma gəlir. <laughs> Əzəl zövq aldığım məşğuliyyətdən zövq ala bilərəm. Məşğuliyyətdən zövq ala bilərəm. Zövq ala bilmirəm yəqin ki, olacaqdır burada. Motivə olduğum şeydən ruhlandım, olduğum şeylərlə ruhlandırır məni və bu son dövrdə iranıb Yenidən nəyəsə qarşı həvəslə olmaq istəyirəm alıbmar. Elə bilərəm mən məs məs mən fikir bildirməsəm də olar, nəsə etməsəm də olar. Hər şey öz axarımla davam edəcək. Unsuzsa sanki bir növ özümü yormaq istəmirəm. Ramazan mahərisi var. O ə, ustad o ə, bir söz var deyir ki, "Sən birinci o məni tap." Onun sonra qalan mövzularda fikrini bildirərsən. <laughs> Deyirsən, birinci özünə məşğul ol. Birinci bu söhbəti həll elə. Bunu həll eləmədən nə danışırsan, nə edənirsən sən orada? Hə? O, sən nə sözdə güvət, yəni düz yollasan. <laughs> Doğru yollasan. Yəni məsələ burdadır əslində. Yəni bunu bilmədən biz nələrsa bildiyimizi zənn edirik. Bu çox aldadıcı bir şeydir. Ona görə o sənin o sakitləşməyin, biraz neytral baxmağın, hər bir bacarağa da filan da əhərda o, o o neytrallıqdan, o sakitlikdən sevgi doğur, sevgi yaranır. Yəni bu sənin yarad bu öz-özünə yaranır təbiəti şəkildə, sakitlikdən. Və o səndə yeni bir istə, yeni bir həvəs yarada bilər gör əvvəl gördüyün işlərə. Sən təbi əlbəttə onları görməyə başlayə bilərsən amma eyni zamanda arada müəyyən bir məsafə olacaq. Hə? Məsələn. Məsələn, rəsmlə məşğulsan, sən əvvəl deyirdin ki, bəlkə də mən ən böyük məş məşhur rəssam olacağam. Nə bilim, olacaq modern muzeylərdə, nə bilim, mənim əsərlərim olacaq, təqdimat eləyəcəm, səriyi keçirdəcəm və s. Əvvəl bunu deyirdinsə, indi bəlkə də artıq yəni o, o proses keçəndən sonra o və empir yol keçəndən sonra qaydursa məşğul olsam artıq o o sevdalar yoxdur. O məqsədlər, o ambisiyalar yoxsa sadəcə işi görsən. Sadəcə əstamlıqla məşğul olsam. Bu şəkildə sən dəyişə bilər bu. Ona görə məncə sən narazı olmalı bir şey yoxdur. Sən fikir bildirməsən də bu dövrən dövr eləyəcək. Çox doğru yazmısan ə ona görə ən önəmlisini məşq olmaq daha məqsədə uyğundur. Məndə keçən dəfə səthinizdə. Okay. Mədan problemi məndə. Gözəl. Solmu oxuyan kimi məni başa düşdüyünüzü və istədiyinizi gördüm. Var olun nə işli günlər üçün çalışacağam. Ümid edirəm biz həyatımıza çox dəqiq görə baxmaq öyrənək ki, biz bu bu verilən həyat boyu bu neçə illik yaşayacağıq artıq ordakı o, o chapterlar bun ordakı o fəsillərdən biz keçə bilərik. Yəni çox insan adamlar var ki, ə, baxırsan illər keçib, 10 il keçib eyni adamdır. Dan tanıdım -tan adamlar var, 10 il keçib eyni adamdır. Adamlar da var ki, o 1 həftə keçir bu adam artıq başqa adamdır. 1 həftə, 10 gün keçir bu artıq dəyişib. Bu ondan iki hər ara adam azı nəfər var. Niyə biri illərlə eyni adamdır? Yəni eyni xarakter, eyni düşüncə, eyni həyat tərzisiniz, bir şey dəyişmir. Digəri isə belə hər gün belə yenilənir, hər, hər gün update olur bədad. Bu, bu iki adam arasında fərq nədir? Ümumiyyətlə hansını olmaq istəyirsən? Mən səyahətimdə, əgər bu inkişaf tez baş vermirsə, bu dəyişiklik tez baş vermirsə. Mən elə bir hiss edirəm ki, mən yerimdə qalırımsa, nəsa, nəsa doğru deyil. Ha, hə? bu apdetlər testsiz gəlməli ikisən bu fəsilləri keçəsən. Ha? Hə? Vəxt dediyin kimi çox adam 50 il belə yeniyetmə kimi yaşayır. Yeniyetmə həyat tərzi, yeniyetmə düşüncə tərzi və s. Ya hə? o gözümün qabağında adamlar <laughs> tanıyıram hamzının görürəm. <laughs> o cür düşündürür. Onlar hələ bu fəsili keçmədi. Mənim qərbə gəlir ki, bu adam var. Bu ikisi arasında fərq ondan ibarətdir ki, bu adamlardan biri öz həyatını nəzərdən keçirir kəskin şəkildə, amansız şəkildə. Biraz da hətta digərindən qədər şəkildə. Digəri isə nəzərdən keçirmir. Mənim bir dostum var, mən onun özünü, öz həyatını nəzərdən keçirməyi, o vaxt da danışmağı mənə çox ləzzət eləyir, çünki çox kəskin də, kobud davranır. O, sırf o məsələdə öz səhflərini nümayiş etdirməyə də filan, deyir ki, məsələn, bunu istəyirəm, bunu edirəm. Bu Ay, nə ayaqmaq, bu nə, bunu nə edirsən, bunu istəyirsən, axısan hətta və incələ təkrarlayıram filan. Yəni bu adam fərqindənə nə baş verir? Özünü allatmaqla məşğul deyil. Haqq qazandırmaqla məşğuldur. Baxır. Və bu, bu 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 oldu. Bunlar artıq mə hissədim deyil. Mənim hissədimə xidmət edəmir. Bəs nə edirəm onları? Hə? Məsələn, o deyib, "Ay, çünki onu dəyişə bilmir o an." Amma buna baxmayaraq bu kəskin baxış olması sənə çox hümmə edir. Çünki bir gün Elə bir kəskinliyinlə baxa bilərsən ki, sən onu belə lezviyə ilə belə ki, kəsib atırsan. Uf, artıq olar belə kəsil batdı kənara. O şəkildə sən belə həmən o skaçıq həmən o o, o özü atırsan aşağı və salam başqa adamsan. Hə? Göynüdən heçə qalmır. Bu çox önəmli bir şeydir. Və bunun üçün şükürlülük lazımdır. Bunun üçün fərqində olmaq lazımdır. Kiminsə sualı varmı? Varsa yazın, deyin, açın mikrofonu, danışın. Yoxdursa keçək, missas eləyək. Elmər nə yazır burada? Nə üçün əksər insanlar situasiyalara emosional yanaşır? Daha məntiqi və analitik yanaşılsa, emosionallıqdan gələn depressivliyə düşcərl olmaz. Yanaşmanız məqbuldur. Sanki eftan danışırsan Elmər. Ki hamımız rasional olaraq, məntiqli olaraq elə şey olar. <laughs> bu insanlıqdır, bu dünyadır, bu samsaradır. Burda əgər elə olsaydı ki, hamımız çox məntiqli şəkildə ki, bu oldu, bu sərf eləmir, bu nə lazımdır, ehtiyac yoxdur, kəsəy ataq filan. Bu şəkildə düşünsəydi, heç bir heç bir konflikt olmazdı. Bu yeni bitən müharibə olmazdı. Hə, məntiqli deyil də, amma hər şey emosiya üzərinə qurulub. İnsanların qərar vermə mexanizmi emosiyalar nə qurulub, istəklər üzərində qurulub və bu istəklər və hisslər bizi idarə eləyir çox vaxt. Biz onlara düşkün oluruq çox vaxt. Məntiqlə məntiqlə düşünə bilərsən bir şeyə ki, bu mənnəli deyil. Amma hiss olaraq onun həmin də eləsən ki, yo, yo, desən ki, bu mənnəli mənnəli deyil. <laughs> mənnəli. <aiddir>. Ya. <laughs> Məntiqdən başqa deyə bilərsən ki, yo, hisslər başqa şey deyir. Və bəzən də bu hisslərə qulaq asmağın da öz ə, biz hikməti var. Və hə? bəzən məntiqli olmaldınsın. Bəzən məs məntiqsiz olmalısan. Rasionallıq olaraq bəzi məsələn mən ə, verdiyim qərarlara baxıram həyatımda ən gözəl ə, verdiyim qərarlar çoxsu belə məntiqli deyil, rasionall deyil, amma ki yaxşı ki onlar eləmişəm. Müəyyən bir hissən olublar, müəyyən bir intuitiv hisslə belə deyərdim. Amma əslində ə, bütün bu intuitiv hisslər də belə məntiqlə əsas gətirmək olar. Məsələn, fikr aşəndəki məsələn, atdı bunu falan şey getmə bilm özünü axtarmağa, 7 saat eləməyə. Məntiqlə düşünə bilərsən ki, bu pis adamın işi var, işi var idi, nə bilim, maaşı var idi, nə bilim, pul yığmağı, nə bilim, o ev almaq, vaxt itdirməyə falan belə, belə işlər. Bəs niyə getdi? Məntiqdə olan o qalıb olunanla məşğul olmaq idi. Onu başqa cür də məntiqsən düşünə bilərsən ki, həyat onun üçün deyilmi ümumiyyətlə, bəlkə daha vacib şey özünü axtarmaqdır, müdirijləşmək idi. Həqiqətən daha çox odaq əslində həyatda özünü özünü bilmək, özünə yaxınlaşmaq, özünü dərk etmək. Və bu adam da bu prioriteti seçdi. Ona görə sənə görə məntiqsiz bir qərar verdi. Bəzənə görə. Başqasına görə məntiqli qərarıdır. Bəlkə kimindən məntiqlə düşünür. Amma bəzən bir səddən artıq çox emosional oluruq. Tamamilə haqlısan. Yəni bəzən buna ehtiyac yoxdur. O qədər emosiyalara ehtiyac yoxdur. Onlar bizi belə tora salır çox vaxt. Emosiyalar insanı, emosiya insanı çox yorur. Elə bəs istərsə ki məhsallar olmasa ruhsuz insanlar olarıq. Belə <laughs> bu kişi və qadın problemini bənzərir çox vaxt. Bəzən <laughs> kişilər deyir ki, biraz aşağı em olsa, aşağı edə, aşağı elə. Qadına desəm artır, onusa artır. <laughs> Problem səndədir. Bir belə kefsiz zatsız emosiyası, hissiz belə odun parçası, digər də belə çox belə alov yandırır orada. <laughs> ortansdımı lazım necəsə. Emosiya olaraq ən belə əslində emosiya sayılmır da. Yəni emosiya sənin daxilində müəyyən bir dad yaradır. Hə? Bu dad acı ola bilər. Məsələn, əsəbləşmisən, əsəb, qəzəb, nifrət, acıdır. Bu sevgi ola bilər, şirindir. Hansan hansını istəsən, şirin olsun içəridəki dad. Şirin olsun istəsən, bu silkiəs emosiya deyil, bu bizim bir növ təbiətimizdir. O bu təbiət odmədi ki, sən özün olanda sevgi yaranır. Məsələn, sevgini hiss edirsən. Çünki bu sənə ayrılmaz bir hissəndir. Sənin dadındır, sənin rəngindir. Sənin qoxundur. Bu o sevgi daha çox qalsa, digər emosional problemlər də həll olunur əslində. Onlar düşür aşağı biraz nə emosiyalar var deyəsə digərləri, onların çoxusu çox vaxt belə lazım olmur. Çox vaxt ədn artıq çox olurlar. Sevgi əvəzələsi onu artıq bu, yəni adam odun parçası olmur. Belə hiss eliyən, şəfqətlə baxan, anlayan, öpücük açlayan, çox şirin bir adam olur. <laughs> Amma eyni zamanda belə o emosiyaların belə yükü yomur. Çox rahat əm, uğungalan, uğungalan və xoş, xoş bir atmosfer. Şökh, xoş bir mühit yaradır bu sevgi mühiti. Mən düşünürəm ümiyyətlə dəyişməməyə və ya əksinə sürətli şəkildə dəyişməyə daha çox ətrafımız mühiti təsir edir. Mütləq təsiri var əlbəttə. Bəzən təsiri var, bəzən yox. Təsiri olur o vaxt çox, çox təsir olur ki. Sənin ətrafında həmişə çoxlu adamlar olur. O o zaman o əməno sosiy məməno cəmiyyət məno mini cəmiyyət hansı kiçindəsən, ki, o var səni şərtləyirlər müəyyən bir şeyinə ki, burdasən qal. Tuta ferman. Hə? Nə müəyyən gözləntiləri var və sən şiyursuz şəkildə onların gözləntilərinə cavab verməyə çalışırsan, necəcə? Necəcə dost olmağa çalışırsan, necəcə o cəmiyyətin bir üzvü olmağa çalışırsan, necəcə ayaq ödurmağa çalışırsan, necəcə onlardan biri olmağa çalışırsan. Və bu səni eyniləşdirir daim şəkildə. Davamlı şəkildə sən eyni qalmağa çalışırsan ki, ora uyğun gələsən. Təhsil qalanda isə fərqi yoxdur əslində, hansı cəmiyyətdəsən sənin transformasiyası nə elə beləki özündə gedir. O dəyişiklik idi ona görə tez baş verirsən də. Yəni bu müəyyən bir introversiya tələb eləyir. Müəyyən bir ə, özüvə ayrılmış bir zaman və məkan. Hardakisən, özünlə məşğulsan. Yəni bu diqqət tələb edir də bu iş. Nə qədər çox diqqət insana özünə göstərsən, o qədər tez dəyişir. Görür, anlayır və dəyişir. Görür, anlayır, dəyişir. Kimlər ki diqqət ayıla bilmir ora, daha çox xarici edəmlərlə məşğuldudur, obyektlərlə məşğuldudur. O da n-inci ora gedir və içəridə heç bir dəyişiklik baş vermir. Axın yer keçə ministrasiyası, baş üstü Axın bəy. <laughs> Keçədirsiz, keçədir. <laughs> Suallar da bitdi onsuz da. Ay, gətdim axşam demişdən. Keçə məsdatsayam. Çox rahat otur, uzanma. Otur. Belin mümkün qədər mümkün qədər düz qalsın. Rahat ol. Gözləri bağla. Və bədəninin hər bir tərəfi tamamilə rahat olsun. Və diqqət elə ki, heç birini sıxmamısan. Nə başın? Nə boynun, nə çiyinlərinin, nə kolunun, ayağının, nə, ayağın, nə qarın, nə belin, hamısı tamamilə rahatdır. Nə rahat, rahat, biraz daha dərindən və biraz aramla nəfəs al. Çox aldığın nəfəs çox yavaş olsun. Yavaş, yavaş nəfəs alırsan, biraz daha dərindən və yavaş-yavaş nəfəs verirsən. Tərassmadan Tələsəcə yerimiz yoxdur. Bu planet hələ milyon illər boyu fırlanacaq. Kainat hələ var olacaq. Yəni zamanımız çoxdur bilsən. Həttən artıq çoxdur ona görə tələsmə. Sən həmişə bu həyatın bir hissəsi olaraq qalacaqsan. Nəfəs alanda də El təsəvvür elə ki sən nəfəs yox həyat olursan. Həyatla nəfəs alırsan. Həqiqətən də bu nəfəsə həyat gətirir. Səni canlı saxlayır. Ona görə bu şəkildə nəfəs al həyatla. Və bu şəkildə nəfəs ver həyatla. sən aldığın bu nəfəs, indi aldığım bu nəfəs çox-çox qədimdir. Sayısız, hesabsız canlılar iştirak edib bu nəfəsi düzəltməyidir. Bütün planeti dövrəliyib bu nəfəs. Axanları keçib, dağları keçib, meşələri keçib, şəhərləri pasarları partları peynsin həminə nəfəs alırsan nə qədər möhtəşəmlidir bu onu görə bunun fərqində ol aldığın nəfəsin fərqində ol minnəttəlik hissə keçir təşəkkür hissə sərf bu aldığın sənə gəlib çıxan bu nəfəs üçün get çalış zövqlə nəfəs alsan Zövklə nəfəs verəsən. Məmnuniyyətlə nəfəs alasan və məmnuniyyətlə nəfəs verəsən. aldığın hər nəfəs həyatdır. Verdiyin hər nəfəs həyatdır. Aldığın hər nəfəs uzun bir yoldan keçib gəlib. Verdiyin hər nəfəs də uzun bir yolla davam edəcək. E bu nəfəs sənə bütün canlılara bağlayır. Bu nəfəs səni bütün varlıqlarla əlaqələndirir. Bütün meşələrlə, dağlarla, bütün təbiətlə əlaqələndirən sırf bir nəfəsdən Məmnuniyyətnən özünə məğduramala və eyni zamanda təsəvvür elə. Təsəvvür elə ki, olmaq istədiyin bir yerdəsən. Təsəvvür elə ki, olmaq istədiyin bir yerdəsən. Sahildə, dağda, təbiətdə, harda dəsə olmaq istədiyin bir yerdəsən. Üzünə nə hiss edirsən bu yerdə? Dağlan, təbəssüm edirsənmi? Xoşbəxtsənmi? Dağran təbəssüm edirsənsə bu hissi təcrübə ilə və ya da saxla. bu təcrübə etdiyin daxili təbəssüm varlıq hissidir bu sənin həqiqi varlığındır həmin yerdə qal ətrafa bax nə görürsən nə hiss edirsən həmin məkanda Yaxınlaş nə isə bax. Həmin məkanla. Və bütün bunları baş verərkən sən özün necə hiss edirsən? Azad, qayğısız, xoşbəxt. Sevinçli təbəssüm edən. Xoş. Bu təcrübəni hissələ. Ona diqqət ayıraraq istədiyin məkanında qalaraq və məmnuniyyətlə nəfəs alaraq xoşbəxt olmağa davam edim. Varlıq hissində qalmağa davam edim. Sevdiyin bir insana, məsələn doğma olan bir insana təsəvvür elə. Gözünə q baxanda. Hətta təsəvvür elə ki, xoşbəxtdir, azaddır. Xoşbəxtliyi dən günəş kimi işıq saçır. Sənə baxır, təbəssüm edir. Doğum yeri azaddır. sənin ürəyində bir arzu bir istəy var ki, qoy bu insan həmişə həmişə belə azad, xoşbəxt, sevgi dolu olsun. Koy bütün varlıqlar azad, xoşbəxt. Həzər üçün olsun. Koy bütün bəşəriyyət azad, xoşbəxt və sülh içində olsun. Koy var olan hər bir şey azad, xoşbəxt və sevinçli olsun. Не ваше ваш. Я ваше ваш, ты взял в зель. А чё пляшно. günlü bu qədər bəsdi. Çox sağ olun hər biriniz gəldiyiniz üçün, qatıldığınız üçün. Hələlik